Salam, hər vaxtınız xeyirli olsun. Azad Azərbaycanda xəbərlərin vaxtıdır. ATV xəbərin bu həftəyə olan sonuncu əsas buraxılışını təqdim edirik. İyunun 4-ü saat 04:20-dən saat 13:55-ədək Rusiya sülh məramlarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri tərəfindən Azərbaycan ordusunun Şuşa və Xocalı istiqamətlərində yerləşən mövqeləri atəşə tutulub. Müdafiə Nazirliyindən bildirilib ki, bölmələrimiz tərəfindən qeyd olunan istiqamətlərdə adekvat cavab tədbirləri görülüb. Bundan başqa saat 12:20-də qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri ordumuzun Şuşa rayonu istiqamətində yerləşən mövqelərinin qarşısında uzunmüddətli fortifikasiya qurğularını quraşdırmağa cəhd göstəriblər. Azərbaycan ordusunun bölmələri aparılan işləri dərhal dayandırıb. Avropa Şurası Parlament Assambleyasının Monitoring Komitəsinin həm məruzəçiləri Jan Lider Grenger və Liz Kristoffersenin işğaldan azad olunmuş Ağdama səfəri başlayıb. Azərtacın məlumatına əsasən səfər zamanı həm məruzəçilər Ermənistanın 30 ilə yaxın işğal altında saxladığı Ağdamda törədilən müharibə cinayətləri ilə həmçinin şəhər işğaldan azad olunandan sonra Azərbaycan dövləti tərəfindən həyata keçirilən bərpa tikinti işləri ilə tanış olacaqlar. Bugün Azərtacın müxbiri Məhərrəm İbrahimov və Azərbaycan televiziyasının operatoru Siraj Abuşovun şəhid olmalarından 2 il ötür. Hər iki media nümayəndəsi Kəlbəcər rayonunun Susuzluq kəndi ərazisində bir qrup jurnalisti daşıyan nəqliyyat vasitəsinin erməni terrorçularının bastırdığı tank əleyhinə minaya düşərək partlaması nəticəsində həlak olublar. Bundan başqa qəza nəticəsində həmçinin Kəlbəcər rayonu icra hakimiyyəti nümayəndəsi Arif Əliyev də dünyasını dəyişib, daha 4 nəfər isə yaralanıb. Ucarda Anar Əliyev adlı şəxs həyat yoldaşını bıçaqlayaraq öldürüb. Qohumuna isə bıçaqla ağır xəsarətlər yetirib. Hadisə ötən gün, axşam saatlarında rayonun Rəstəcə kəndində qeydə alınıb. Rəstəcə sakini Anar Əliyev rayonda yerləşən maşın yuma məntəqəsində gələrək Rüfət İsmailzadə adlı şəxsə bıçaqla çoxsaylı xəsarətlər yetirib. Daha sonra yaşadığı Rəstəcə kəndinə gələrək həyat yoldaşı Könül Əliyevanı bıçaqlayaraq öldürüb. Rüfət İsmailzadə Ucar Mərkəzi rayon xəstəxanasına yerləşdirilib, təcili olaraq əməliyyat olunub. Vəziyyəti orta ağır qiymətləndirilir. Hadisəni törədən Anar Əliyev isə şübhəli şəxs qismində saxlanılıb. Faktla bağlı araşdırma aparılır. Tam yüce cevap görüb ki, yüce öldürüb. 4 tane de körpə balası var idi. Öyle uşaqların yanında öldürüb. Deyəsən ki, bu nəsə bir şeydir, bu belə dalaşqandır, gəlir evdə nəsə bir şeydir. Onu mən həm dayım oldu, həm də qonşuyuq. Bundan mən ömür bu, hələ eşitməmişəm. Bir gəlir nəsə bir yoldaşı ilə problemi olar, dalaşarlar insanda. Belə bir şey olmuyor. Saatlıda isə 18 yaşlı gənc xalasının ərini öldürüb. Dəhşətli cinayət hadisəsi ötən gecə saatlarda baş verib. Saatlı rayon sakini 18 yaşlı Kənan Nərmənzadə münaqişə zəmində xalasının həyat yoldaşı rayonun Nərmankənd sakini 45 yaşlı Elşad İsmailova bir neçə bıçaq zərbəsi indirərək onu qətlə yetirib. Qeyd edək ki, qətli törətməkdə şübhəli bilinən Kənan Nərmanzadə saxlanılıb, faktla bağlı Saatlı rayon prokurorluğunda cinayət işi başlanıb. Kənan Nərmanzadə prokurorunun qərarı əsasında şübhəli şəxs qismində tutularaq istintaqa cəlb edilib. Güclü külək və yağış Ağstafada bir sıra fəsadlara səbəb olub. Evlər sel suyu altında qalıb. Sakinlərin təsərrüfatlarına ciddi ziyan dəyib. Ötən gecə yağan güclü yağış Ağstafa rayonunun Köçəskər kəndində 26 evi su altında qoyub. Kəndin Kötan dağı istiqamətində Bostan dərəsi adlanan ərazidə yaşayış məntəqəsinə axan sel suları kəndin yolları ilə yanaşı həm də təsərrüfatına ziyan verib. Sel sularının əsrinə çevrilən sakinlər çıxa bilmədiklərindən bir müddət evlərində gözləmək məcburiyyətində qalıblar. Bütün həyət yanı sahə, qabaq badvalı, evin badvalı zirzəmesinə doldu. Burada sahə navesin altında harca 1 metr hündürlükdədir. İndi zirzəmidə kolun döşəmanın altındakı o millərdən səviyyəsini görmək olar nə hündürlükdir. Elə bir kür çay bizim qapıdan getdi. Bax, belə başa düşüm. Evlərim, maldamım, bağım, bağçam, heç nəyim qalmıyor. Düzdür. Həyəcanıdakı da demirəm. Gönlə həyəcan verdim. Xəstə adam mənlə günə düşdüm. 3 dəfədir sel gəlir. Bütün dana deyim, tıx, cücə, əkin, tikin, onsa bağ, bağat, zabıra qədər uçurduq.
Qapının ağzından gedirdi. Mümkün deyildi işe çıxıb kaçmağa. 3 ayda evinə 3-cü dəfə sel suları dolan Elvina Mansurova deyir ki, əgər bir neçə saniyə gec reaksiya versəydi, övladını sel suları ağışına alıb aparacaqdı. Yarım saat yağdı, yarım saatdan sonra azmaz gəldi, axdı. Azmazdan sonra yoldaşımla uşaqları götürdü ki, çıxaq gedək burada. Biz çıxan moment öyüdən sel axdı, təmiz qapımızı öyün içindən belə axdı gəldi. Uşağı götürüb bir tarafa qaçmasaq, uşağımızı zadı, balaca oğlumu aparmışdı. Hadisə gecə baş verdiyindən sel sularından sonra əhali evlərini tərk edərək yaxınlarının yaşadığı evlərə daşınıblar. Əraziyə Fövqəladə Hallar Nazirliyinin əməkdaşları da baxış keçiriblər. Müvafiq tədbirlər görülməsi məqsədi ilə göstəriş verilib. Qeyd edək ki, Köçəskər kəndi ərazi və əhali baxımından Ağstafa rayonunun ikinci böyük kəndidir. Kəndin 1700 təsərrüfatı 6000-dən çox əhalisi var. Sakinlər təklif edir ki, bu kimi hadisələrin baş verməməsi üçün ərazidə suvarmaya töhfə verəcək anbarın tikintisi faydalı olardı. Anar Sərvaz, Turanə Tağızadə, ATV Xəbər Ağstafa. Şəmkir şəhərində də yaşayış evlərinin su basıb. Ötən gecədən başlayaraq Fövqəladə Hallar Nazirliyinin Gəncə Regional Mərkəzi və Dövlət Yanğından Mühafizə Xidmətinin qüvvələri yağıntıların törətdiyi fəsadların aradan qaldırması işlərinə cəlb olunub. Şəmkir rayonu və Zəyim qəsəbəsində su basan yaşayış evləri, həyətyanı sahələr və digər ərazilərdən suyun çəkilərək kənarlaşdırılması işləri və digər zəruri təhlükəsizlik tədbirləri davam etdirilib. Son illər kəskin su qıtlığı ilə üzləşən Salyan və Neftçala, eləcə də ətraf rayonların problemi köklü şəkildə həll edilməkdədir. Bu barədə Dövlət Su Ehtiyatları Agentliyi tərəfindən Salyan və Neftçala rayonlarına təşkil olunan mediatur zamanı məlumat verilib. Qeyd olunub ki, Dövlət Su Ehtiyatları Agentliyinin layihəsi əsasında Şirvan-Muğan qrup su kəmərindən Neftçala şəhərinə çəkilən 38 kilometrlik ikinci magistral su kəməri sayəsində 80 mindən artıq sakin içməli su ilə təmin olunacaq. Azərsu ASC-nin sədr müavini İlqar Tağıyevin sözlərinə görə, su qıtlığından ciddi əziyyət çəkən Neftçalanın Bankə qəsəbəsində 39 kilometr mərkəzləşdirilmiş içməli su şəbəkəsi yaradılıb. Melorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin rəsmisi Qulu Kərimov isə bildirib ki, bu il Salyan rayonunda əkin sahələrinin suvarılması üçün problemlər gözlənilmir. Neftçala şəhərinin su şəbəkəsi 144 kilometr, kanalizasiya şəbəkəsi isə 140 kilometr olaraq layihələndirilmişdir. Hal-hazırda 144 kilometr su şəbəkəsindən 140 kilometri artıq icra olunmuş. Hal-hazırda gördüyünüz bu sahədə kanalizasiya şəbəkəsinin 140 kilometr kanalizasiya şəbəkəsindən 10 kilometrinin artıq icrasının özünüz şahidisiniz. Mingəçevir su anbarından buraxılacaq suyun həcmi aylar üzrə müəyyənləşdirilmişdir. Və onu məlumat verim ki, dünəndən etibarən iyun ayı üzrə Mingəçevir su anbarından 160 kubmetr suyun buraxılması təmin edilmişdir ki, əvvəl 110 kubmetr idi. İndi hazırda Salyan rayonunda o hiss olunmasa da müəyyən vaxtdan sonra 2-3 günə o su gəlib bura çatır ki, və burada da heç bir çətinlik olmayacaq. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan dünən axşam saatlarında hökumətin yeni tərkibini açıqlayıb. 17 nəfərdən ibarət olan yeni hökumətdə yer alan şəxslərin əksəriyyətinin təyinatı gözlənilməz olub. Əvvəlki hökumətdən iki nazir postunda qalıb. Mövlüt Çavuşoğlu, Süleyman Soylu və Hulusi Akarın vəzifələrindən ayrılması da ictimaiyyət üçün sürpriz olub. Daha ətraflı qarşıdakı materialda. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan növbəti 5 ilini yeni simalarla davam etdirmək qərarına gəlib. Ankara'daki Çankaya Köşkü'nde təşkil olunan mətbuat konferansında o deyib. Mən sizə Nazirlər Kabinetinin yeni üzvlərini təqdim edirəm. Biz Türkiyə əsrində məqsədlərimizə çatmaq üçün bu şəxslərlə birgə işləyəcəyik. Erdoğan'ın ilk sürpriz qərarı Fuad Oktay'la bağlı olub. O, Oktay'ı vitse-prezident postunda Cevdet Yılmaz'la əvəz edib. Nə qədər qəribə olsa da, Mövlüt Çavuşoğlu, Süleyman Soylu və Hulusi Akar da yeni hökumətdə yer almayıb. Çavuşoğlu'nu Xarici İşlər Naziri postunda keçmiş Milli İstihbarat Təşkilatının rəhbəri Hakan Fidan əvəz edib. Süleyman Soylu'nu Daxili İşlər Naziri vəzifəsində Əli Yerlikaya, Hulusi Akarı isə Milli Müdafiə Naziri vəzifəsində ölkənin keçmiş baş qərargah rəisi Yaşar Güllər əvəz edib. Keçmiş nazirlər bundan sonra parlamentdə AKP-nin millətvəkilləri kimi fəaliyyətlərini davam etdirəcəklər. Son illər ölkədə davam edən qiymət artımı və inflyasiyaya qarşı hansı nazirin mübarizə aparacağı da maraq doğururdu. Erdoğan Nureddin Nebati'ni
Xəzinə və Maliyyə Naziri postundan azad etməklə bu məsul vəzifəni Mehmet Şimşəyə həval edib. Əslində bu iş Şimşəyə yad deyil, o əvvəllər də Maliyyə Naziri vəzifəsini icra edib. Yalnız iki nazir əvvəlki işində saxlanılıb. Fahrettin Koca Səhiyyə Naziri, Mehmet Nuri Ersoy isə Mədəniyyət və Turizm Naziri kimi fəaliyyətlərini davam etdirəcəklər. Digər nazir postlarına isə təyinatlar belədir. Ədliyyə Naziri Yılmaz Tunç, Ailə və Sosial Xidmətlər Naziri Mahinur Özdemir Göktaş, Əmək və Sosial Təminat Naziri Vedat İşıqxan, Ətraf Mühit və Şəhər Salma Naziri Mehmet Özhasiki, Enerji və Təbii Ehtiyatlar Naziri Alparslan Bayraktar, Gənclər və İdman Naziri Osman Aşkınbak, Milli Təhsil Naziri Yusif Tekin, Sənaye və Texnologiyalar Naziri Mehmet Fatih Kacır, Kənd və Meşə Təsərrüfatı Naziri İbrahim Yumaklı, Ticarət Naziri Ömər Bolat və Nəqliyyat və İnfrastruktur Naziri Əbdülqadir Uraloğlu təyin ediliblər. Prezident hökumətin yeni tərkibini təqdim etdikdən sonra bütün nazirlərə uğurlar arzulayıb. Artıq yeni nazirlər gələcək fəaliyyətlərini qurmaq üçün sələflərindən portfelləri alıb. Bəxtiyar Fətullayev, ATV Xəbər. Türkiyə Prezidenti Rəcəb Tayyib Erdoğan səlahiyyətlərinin ilk günündə NATO-nun baş katibi Jens Stoltenberg-i qəbul edib. Dolmabahçe Sarayında yerli vaxtla 14:00-da baş tutan görüş təqribən bir saat davam edib. Danışıqlarda yeni Xarici İşlər Naziri Hakan Fidan, yeni Milli Müdafiə Naziri Yaşar Gülər, Prezidentin sözçüsü İbrahim Kanıl və NATO rəsmiləri də iştirak edib. Görüşdən sonra NATO-nun baş katibi müzakirələrlə bağlı mətbuat konferansı keçirib. İran hakimiyyətinin öz xalqına qarşı represiv siyasəti beynəlxalq təşkilatları ard-arda bəyanatlar verməyə vaad edilir. Gəl ki, istər beynəlxalq təşkilatların təzyiqləri, istərsə də ölkə daxilində vətəndaşların etirazları Molla rejimini aqresiv siyasətdən çəkindirmir. Nəticədə daxildəki böhran daha da dərinləşir və hakimiyyətlə xalq arasında uçurum yeni hadisələrə gətirib çıxardır. Beynəlxalq Əfv Təşkilatı İranda edamlara son qoyulması üçün çağırış edib. Məlumatda qeyd olunub, 2023-cü ildə İran hakimiyyət orqanları insanları keçən illə müqayisədə təxminən 2 dəfə artıq edam edib. Bu templə davam etsələr, bu ilin sonuna qədər minə qədər məhbusu öldürə bilərlər. İranda edam böhranına son qoymağa çağıran petisiyamızı imzalayın. Amerika Birləşmiş Ştatları isə İranda günahsız insanların qətlində böyük rol oynayan Sepahın qüds qüvvələrinə və yüksək rütbəli komandirlərinə sanksiya tətbiq edib. ABŞ Maliyyə Nazirliyi Sepahın bir komandirini və Kəşfiyyat Təşkilatının 4 üzvünü həm də ABŞ-ın keçmiş yüksək vəzifəli rəsmiləri John Bolton və Mike Pompeo-nun qətlini planlaşdırmaqda təqsirləndirib. Avstriyada isə vətəndaşlar İran rejiminin ölkədə həyata keçirdiyi edamlara qarşı etiraz aksiyası keçiriblər. Aksiya iştirakçıları edam edilən gənclərin rəmzi qəbir daşlarını hazırlayıb nümayiş etdirməklə insanların diqqətini bu vəhşi cinayətə cəlb etməyə çalışıblar. Molla rejiminin represiv siyasəti İran xalqını adekvat addımlara vadir edir. Zahidan, Təbriz və Buşəhr şəhərində Əli Xamneyinin və Qasım Süleymaninin bannerləri, Urmu, Həmədan, Məşhəd və Təbrizdə radikal bəsic qüvvələrinə məxsus bazalar, Ənzəlidə isə İslam İnqilabının banisi Ruhullah Xomeyniyinin şəkilləri onun ölümünün ildönümündə yandırılıb. Xomeyniyə lənət olsun, Xamneyiyə ölüm olsun deyə şüarlar səsləndirən azadlıqsevərlər mübarizəni sona qədər davam etdirəcəklərini bildiriblər. Lanat var Xomeyni. Mərk var Xomeyni. Bura isə Tehranın Pastaran prospekti 5-ci Gülistan küsəsidir. Burada sakinlər Xomeyninin ölümünün il dönümünü şadlıqla qeyd ediblər. Bəxtiyar Fətullayev, ATV Xəbər. ATV Xəbərə baxırsınız. Birinci ixtisas qrupu üzrə ali təhsil müəssisələrinə ilk qəbul imtahanı keçirilib. İmtahan 18 şəhər və rayonda təşkil olunub. Məktəb illərini geridə qoyub təhsilin ali pilləsi üzrə qərar tutmaq istəyən və birinci ixtisas qrupu üzrə hazırlaşan abituriyentlərin ən həyəcanlı günlərindən biridir. Çünki onlar elə bugün 11 ildə öyrəndikləri bilik və bacarıqları ortaya qoymaqla tələb adını qazana bilərlər. Biz də ATV xəbər olaraq 54 nömrəli tam orta məktəbdə təşkil olunan imtahan prosesini müşahidə edirik. Artıq bir saata yaxındır ki, imtahan davam edir. Bu vaxta qədər heç bir kənarlaşdırma halı baş verməmişdir. İmtahan keçirilən şəhər və rayonlarda 118 imtahan binası, 2130 imtahan zalı ayrılıb. İmtahanların idarə olunmasına 118 ümumi imtahan rəhbəri, 353 imtahan rəhbəri, 2667 nəzarətçi müəllim, 366 buraxılış rejimi əməkdaşı, 118 bina nümayəndəsi ayrılıb.
İmtihanda 29 nəfər fiziki məhdudiyyətli abituriyent də iştirak edib. Məktəbə 241 abituriyent nəzərdə tutulmuşdu imtihan vermək üçün. Onlardan 4 nəfər gəlməyib, 237 nəfər iştirak etdi. Heç bir qanun pozuntusu, negatif hallara rast gəlməmişik. İmtihan öz vaxtında saat 11:00-da başladı, 14:00-da bitəcək. İmtihan suallarını cavablandırarkən, görəsən neçə bal yığaram deyə düşünüb təlatümlü hisslər keçirən abituriyentlər kimi, onları gözləyən doğmaları da kifayət qədər həyəcanlı görünürdülər. Gecəni yatmamışıq, səhərindəki ürəyimiz tıp-tıp döyünür, nə bilim. Gözləyirəm, yaxşı olar, şükür al, inşallah yaxşı olar. Bir həyəcan var, dəhşətdir. Çox səbirsizliklə gözləyirəm, Allah bütün balaları saxlasın, hamısına uğurlar arzu edirəm. İnşallah hamı valideynlər uşaqlarını gözləyir, qızların, övladların, Allah xoş xəbərlərinlə bizə çatdırsın övladlarımızı. Nəhayət, imtihan üçün verilən 3 saat vaxt sona yetdi. Abituriyentlərin əksəriyyəti imtihan suallarının elə də çətin olmadığını deyirlər. İmtihan rahat keçdi, çətinlik olmadı məncə. Sadəcə mən hazırlaşmamışdım kifayət qədər. Suallarda bir problem yox idi yəni. Yaxşı keçdi, o qədər çətin olmadı. Biraz 15 dəqiqə tez çıxdım vaxtını. Çünki hamısını qurtardım yazıb. Normal keçdi yəni. Digər dostlarıma da uğurlar arzu edirəm. İnşallah nəticələrimiz yaxşı olar. Qeyd edək ki, birinci ixtisas qrupu üzrə imtihanlarda iştirak edən abituriyentlərdən 3 nəfərində mobil telefon, 1 nəfərində ağlı saat aşkar edildiyi üçün, 1 nəfər isə köçürməyə cəhd etdiyinə görə imtihandan xaric olunub. İmtihandan xaric olanların nəticələri ləğv olunur və onlar yay qəbul imtihanlarına da buraxılmırlar. İmtihanlarda istifadə olunan, yazılı cavab tələb edən açıq tipli tapşırıqların yoxlanılması vaxt tələb etdiyindən nəticələrin yaxın 2 həftə ərzində elan olunması nəzərdə tutulur. Sənan Bəhrəmli, Pərviz Əliyev, ATV Xəbər. İsti yay günlərində istirahət mərkəzlərinə üz tutanların sayı artır. Məktəblər bağlandıqdan sonra isə əylənməyə gedənlər arasında şagirdlər də olacaq. Müəllimlər və valideynlər uşaqları ilə birlikdə səyahətə getmək üçün əsasən tur şirkətlərinə üz tuturlar. Ancaq bəzən tur şirkətlərinin məsuliyyətsizliyi səbəbindən səyahət zamanı bədbəxt hadisələr də qaçılmaz olur. Adəti qurumlar da səyahətə getməyə hazırlaşan şagirdlərin valideynləri və müəllimlərinə xəbərdarlıq edir. Məktəblərdə tədris ilinin başa çatmasına artıq saylı günlər qalıb. Tədris ilinin başa çatması ilə əlaqədar bir sıra məktəb şagirdlərinin iştirakı ilə turlar təşkil olunur. Ancaq bəzən bu cür səyahətlər zamanı tur şirkəti daha ətraflı araşdırılmır və avtobus sürücüsü haqqında əlavə məlumat tələb edilmir. Belə olduqda isə xoş anların yaşanması üçün baş tutan səyahətlər bəzən xoş təəssüratlarla yaddaşlarda qalmır. Elə ötən il baş verən qəzanı buna misal çəkə bilərik. Bakı-Şamaxı yolunun 108-ci kilometrliyində tur şirkətinə məxsus avtobusun qəza törətməsi nəticəsində paytaxtın 279 saylı orta məktəbinin müəllim və şagirdləri arasında 11 nəfər xəsarət aldı. Bəs görəsən, o gündən bugünə nəsə dəyişib, belə turları təşkil edən şirkətlərin bir neçəsi ilə əlaqə saxlayıb, təhlükəsizliyi ilə bağlı sualları ünvanladıq. Bir gün ərzində saat neçədə gedilib, neçədə qayıdılır? Getdiyim yarısı çox danış olur, yedikdə məliyyatımız yalışır. Axşam da saat 11-12-də Bakıya qayıdırsınız. Bu uşaqların təhlükəsizliyini necə təmin edirsiniz mi? Yəni, bir problem çıxmayacaq. Daimə olaraq tur aparmışıq da, heç bir problem olmuyor. Başmışam, yəqin bu qayda hallarına görə narahatsız. Amma heç bir problemi yoxdur. Məktəblilərə tur təşkil edirsiniz siz? Bəli, bəli, işimiz budur. Qiymətlərə nələr daxildir? Qiymətlərə transfer xidməti, fotosessiya, səhər yeməyi, qabağında 400 torba, suyu pastayalı. Əslində hər şey aydındır. Təhlükəsizliklə bağlı suala cavab verə bilməyən və ciddiyyətini itirən belə tur şirkətlərini görünür ciblərinə gələn pul maraqlandırır. İnsan sağlamlığı ikinci planda qalır. Yoxsa nəyə görə tur şirkətinin nümayəndəsi ondan daha ətraflı məlumat almaq istəyən birinə öz aləmində qeyri-ciddi cavab versin? Araşdırma zamanı öyrəndik ki, Elm və Təhsil Nazirliyi tərəfindən də tədris ilinin başa çatması ilə bağlı şagirdlərin ekskursiyalara və səyahətlərə aparılması zamanı təhlükəsizliyin qorunması üçün məktəblərə tapşırıq verilib. Ümumi təhsil məktəblərinə verilən tapşırıqlardan, ən mühüm tapşırıqlardan biri də şagirdlərin bir yerdən digər yerə aparılması zamanı onların təhlükəsizliyinin qorunması məsələsidir. Tədris ili ki, sona çatmaq üzrədir. Qeyd etdiyim kimi ki, proqramlarda da ki, var ekskursiyaların təşkili. Bununla bağlı yerlərə müəyyən tapşırıqlar verilmişdir. Baş Dövlət Yol Polisi İdarəsindən də bildirildi ki, yol polisi istirahətə yollanan müəllim və şagirdlərin təhlükəsizliyinin təmin olunması üçün lazımi tədbirlər görməyə hazırdır. Hətta bunun üçün istənilən məktəb rəhbərliyi bununla bağlı polisə müraciət edə bilər. Eyni zamanda qeyd edildi ki, turlar təşkil edən turizm şirkətləri mütləq qaydada normativ qaydalara əməl etməlidir.
Uşaq qruplarının avtobuslarla daşınması yalnız D kateqoriyası və ya D1 alt kateqoriyası üzrə avtomobil nəqliyyatı vasitəsinin idarə olunmasında 3 il və daha çox fasiləsiz iş stajına malik olan sürücülər tərəfindən yerinə yetirilə bilər. Bu məqsədlə seçilən avtobusların texniki vəziyyətinin sazlığına, sərnişin tutumuna, onların sürücülərinin həmin nəqliyyat vasitələrini idarə etmək hüquqlarının olub-olmamasına və digər xüsusatlara diqqət yetirilməli. Həmçinin qeyd edildi ki, tur şirkətləri uşaq qruplarını 400 kilometrdən artıq məsafəyə göndərərkən avtobusa mütləq qaydada ikinci sürücü təhkim edilməlidir. Əkbər Əlizadə, Gülçin Aslanlı, Rüstəm Abdullayev, ATV Xəbər. Bir neçə gündən sonra çimərliklər rəsmən vətəndaşların istifadəsinə veriləcək. Mövsümün başlanmasına 10 gündən də artıq vaxt qalsa da, səbri çatıb gözləyə bilməyənlərin sayı az deyil. Müvafiq dövlət qurumları hazırlığı yekunlaşdırmasa da, vətəndaşlar dənizə axın etməyə davam edirlər. Əməkdaşımız Turanə Tağzadə çimərliklərdən birində olub, sərinləmə üçün dənizə üz tutan vətəndaşlarla həm söhbət olub. Ölkəmizdə dəniz mövsümü hər zaman iyun ayının ortalarında açılır. Lakin vaxtından əvvəl olmasına baxmayaraq dənizə gələnlərin sayı kifayət qədərdir. İnsanlar bildirirlər ki, onların burada həm ruhu dincəlir, həm də şəfa tapırlar. Mənim də ayağıma dəyən dalğalardan, ləpələrdən hiss eləyirəm ki, dənizin suyu heç də soyuq deyil. Dənizi çox sevirik. İstirahət günlərini dəyərləndiririk. Su yaxşıdır. Uşaqlar hiç sudan çıxmaq istəmir. Siz də dincəlməyə gələnlərdənsiniz. Necə belə tez qərar verdiniz? Əslində qalsa doğrudan da tezdir. Bugün bura gəlməyimin səbəbkarı o kiçik qızımdır. Xahiş elədi ki, papa dənizə gedək. Biz birinci səfə gələndə keçən həftə idi. Mən düşündüm heç kim olmaz. Gəldiyi insanları gördük burada. Çox gözəldir. Çimərliyə getmək ancaq sərinlənmək, günəşlənmək, istidən qorunmaq üçün deyil, həm də müalicə üsuludur. Bəziləri həkim məsləhəti ilə gedir, bəziləri əyləncə olsun deyə. Kimdən gəlmişsin? Mama ilə, bir də qardaşımla. İndi bəs sən burada qorxmursan, gün səni yandırar. Yox, mama mənə çünki krem sürtüm. Bütün uşaqlar dənizə gəlsinlər, orada çimsinlər. Dənizi sevirəm. Amma deyəsən üşüyürsən. Yox, üşümürəm. Dostlarımla gəlmişəm, hamısı similər o tərəfdə. İstidən qaçıb dalğalar arasında sərinlik tapan əcnəbilər də az deyildi. Çuley var. Amma olsun da, indi gəlmişəm, biraz istirahat edeyim. 6 il yaşayıram. Azərbaycanda çox bayanmışam. Burada insanlar, hər şey yaxşıdır. Dənizdə çimənlərin olmasına baxmayaraq, ərazidə nə xilas edicilər, nə də təbibin həkim heyəti gözə dəyirdi. Çünki aidiyyəti qurumların əməkdaşları ayın 15-dən başlayaraq çimərliklərə təhkim olunacaqlar. Ona görə də ehtiyatlı olmaqda fayda var. Turanə Tağızadə, Seymur Səmədov, ATV Xəbər. Biz də hər birinizə xoş istirahətlər arzu edirik. Gələn həftə yenidən görüşmək ümidilə. Sağ olun, salamat qalın.